Nek şirkətinin SADA Endomotor Tifan 2 ilə cihazı xüsusi olaraq stomatoloqların tələblərinə cavab vermək üçün hazırlanmışdır. Yadda saxlanan 6 proqram parametrləri sayəsində iş prosesi zamanı üstünlük verdiyiniz parametrləri asanlıqla saxlaya bilərsiniz. Avtomatik geri qaytarma rejimi iş prosesini asanlaşdırır və daha hamar iş təcrübəsi təmin edir. Yüksək tutumlu litium-ion bateriyası ilə sabit və uzun müddətli istifadə mümkündür. Endomotor 3 dəqiqə istifadəsiz qaldıqda avtomatik olaraq sönür və sonuncu seçilmiş proqramı xatırlayır. Mühərrikin fırlanma sürəti dəqiqədə 200 mindən 900 min dövrə qədərdir. Sifariş vermək və ətraflı məlumat almaq üçün indi bizimlə əlaqə saxlayın.